İzleyiciler, Rusiyanın çöküşü Azərbaycan üçün də təhlükəlidir. Ehtiyat tədbirləri görməlidir deyə Etibar Məmmədovdan bir açıqlama var. Ən əsas odur ki, bizim silahlı qüvvələrimiz tezliklə Xan kəndində Üsrəli bayrağımızı uzatsınlar. Açıq aydın görür ki, artıq Putin Rusiya üzərində idarəçilik itirir və hakimiyyətə nəzarət edə bilmir. Bunun moderatoru az açıqlamasında Wagner qrupunun qiyam cəhdindən sonra Rusiya və onun ətrafında baş verən prosesləri dəyərləndirən Milli İstiqlal Partiyasının fəxri lideri Etibar Məmmədov söyləyib. İktidarda müxtəlif qruplaşmalar var və Wagner qiyamı ilə Putin rejiminin daxilən çox zəif vəziyyətdə olduğunu göstərdi. Yəni hakimiyyət açıq aşkar. Xalq tərəfindən, silahlı qüvvələr tərəfindən də müdafiə olunmadı. Və Rusiya artıq vətəndaş müharibəsinin astanasında dayanmışdı. Putin geri çəkilməyə məcbur oldu və Prigojinin şərtlərini qəbul etdi. Və əvvəl-axır bu konflikt növbəti mərhələsinə keçməlidir. Bununla paralel artıq Rusiya dövlətinin dağılması prosesi də gedir. Bunun üçün də təhlükəli bir şeydir. Çünki tarixən böyük dövlətlərin imperiyaları çökməsi kiçik dövlətlər və xalqlar üçün də böyük fəlakətlərə, faciələrə gətirib çıxarır. Ona görə də Rusiya imperiyasının dağılması proseslərində tədricən getməsi daha faydalı olardı. Və bu prosesdən Azərbaycanda maksimum faydalanmalı və öz milli strateji maraqları üçün istifadə etməlidir, deyə Etibar Məmmədov davamında bildirib. Yəqin bu baxımdan Azərbaycan dövləti Rusiyanın çöküşü ərəfəsində ehtiyat tədbirləri də görməlidir. Sualına isə həm söhbətimiz belə cavablandırıb deyə Sakyatır yazır. Təbii ehtiyat tədbirləri həmişə görülməlidir. Çünki tarixən Rusiyanın daxilində silahlı qarşı durma daxili vətəndaş savaşı qonşu dövlətlərə həmişə birbaşa təsir göstərir. Bu zaman qaçqın axını əmələ gəlir və bu da dövlətin daxildən sabitliyinin pozulması ehtimalını yüksəldir. Bundan əlavə öz başına silahlı qüvvələrin də qonşu dövlətlərin arasında soxulması təhlükəsi də meydana çıxır. Ona görə də indiki dövrdə Rusiyanın parçalanması Azərbaycan üçün çox təhlükəlidir və buna qarşı lazımı tədbirlər görülməlidir. Və mənim fikrimcə görülür də. Ən əsası odur ki, bizim silahlı qüvvələrimiz tezliklə Xan kəndində üçrəyli bayrağımızı uzatsınlar deyə siyasətçi vurğulayıb. Əziz izləyicilər, dəyərli tamaşaçılar, kanalda olanlar verilişi bəyənin, paylaşın, kanala da abunə olmağı unutmayın. Elə Rusiyadan söz düşmüşkən, əziz izləyicilər, indilərdə alınan məlumata görə demək, Rusiya taxıl sazişi ilə bağlı bir bahalaşma gözlənilir çörək ilə bağlı. Rusiya sazişdən çıxdı, çörək bahalaşacaqmı? Rusiyanın taxıl sazişindən çıxması taxılın dünya bazar qiyməti 3%-dən çox bahalaşdırıb. İnvestorlar yenidən taxıl qıtlığının olacağından ehtiyatlanırlar. Bu barədə iqtisadçı ekspert millət vəkili Vüqar Bayramov bildirib. Onun sözlərinə görə buna baxmayaraq hələlik taxıl qıtlığı üçün ciddi iqtisadi əsaslar yoxdur. Bir tərəfdən qlobal taxıl anbarlarında məhsul çoxluğu müşahidə edilir. Digər tərəfdən Rusiyanın bu anlaşmadan uzun müddət kənarda qalacağı güman edilir. Azərbaycana gəldikdə isə hazırda çörəyin qiymətinin yüksəlməsi üçün iqtisadi əsaslar mövcud deyil. Əvvəla sahibkarların mövcud taxıl ehtiyatlarının əhəmiyyətli hissəsi buğdanın qiymətinin münasib olduğu dövrdə formalaşıb. İkincisi, qlobal bazardakı dəyişiklərin yerli bazara real təsirləri qısa müddətdə müşahidə olunmur. Üçüncüsü, Azərbaycanda taxıl biçili mövsümü yeni tamamlanır və yerli ehtiyatlar da artıb. Deməli, hazırda çörəyin qiymətinin artırılması üçün hər hansı real təhlükə yoxdur deyə İqtisadçı, ekspert Vüqar Bayramov, həm də əziz dostlar, Milli Məclisin deputatıdır. Amma dostlar,
Bizdə adətən belə olur. Dollar qalxır, Milli Bank rəhbərliyi deyir ki, manat yerində qalacaq, dollar qalxmayacaq, amma bir də görsən ki, səhərsi qalxdı. Deyirlər, qaz qalxmayacaq, bir də görsən ki, səhərsi qalxdı. Neft qalxmayacaq, nəsə bir sözlə əzizlər, ümumiyyətlə dünyanı çörəklə imtihana çəkirlər. Hər halda, bilirsiniz, taxıl istehsalına görə Rusiya, Ukrayna, Kanada, Qazaxıstan bu dövlətlər birinci yerdədir, amma Putinin də o tərs damarı tutub və görünür qiymətlər, buğdanın qiyməti bugün 3% qalxıb. O ki, qaldı Azərbaycana, o işbazlar məqam axtarırlar ki, bir az qiymətlərdə fərq olsun, bir az fərq olsun və həmən fərqdən sui istifadə halları çoxalacaq. İndi mən deyə bilmərəm, əzizləyicilər, çörək qalxacaq Azərbaycanda, onun qiymətləri qalxacaq, yenəcək. Bunu deyə bilmərəm, mən xəbəri verirəm. O xəbər ki, artıq Rusiya taxıl sazişindən çıxdı və bugün, təkcə bugün 3% un qiymətləri qalxıb. Hər halda dünyada qiymətlər qalxırsa, Azərbaycanda da qalxma ehtimalı var. İndi İqtisadçı deputat deyir ki, Azərbaycanda taxıl yığımı təzə olub, amma bilmirəm, Azərbaycan taxılından un necə alınır? Əsas biz Qazaxıstandan, Ukraynadan, Rusiyadan buğdanı alırıq, veririk dəyirmanlara. Nəsə Allah özü dünyanı qorusun. Dünya bu günləri dözdür, dünya bombanın üzərində oturubdur, nüvə silahının, atom bombalarının üzərində oturubdur. Bu bir yandan təhlükə, hətta nüvə Putinin təkcə taxılla bitmir onun iqtisadi rıçaqları, sanksiyaları. Bir tərəfdən Rusiya özü batır, amma Rusiya şovinizmi o qədər güclüdür ki, özü batdısa da ətrafdaşları da mütləq batırmalıdır. Ona görə biz dövlət olaraq ehtiyatımızı tutmalıyıq, insanları qismən bu problemlərdən xilas etməliyik. Necə, nə cür daha onu aidiyyatı, orqanlar bilər. Əziz izləyicilər, dəyərli tamaşaçılar, bu yaxınlarda çox maraqlı bir informasiya vardı. Dostlar, mən sizə deyirəm, indi bizə efirə zəng olacaq. Həm Xırdalandan, demək, Tofiq kişi, 73 yaşlı, şəkər xəstəsidir, təbibdə şikayəti var. Əgər Ərəstun Məmişov efirdədirsə, Ərəstun Məmişovun bir qohumu ağır xəstədir, videolar göndərib, onlar da təqdim edəcəm sizə. Bir də bir jurnalist var, ayağı kəsilmiş, protez ala bilmir, Səbuhi Məmmədli maraqlı açıqlamalar var. Zərdüş Əlcadan da maraqlı açıqlamaları vardı, AXP ilə bağlı, çox kümə ki, bu günləri ona vaxt olmayacaq. Yəqin ki, sabah o mövzunu mən təhlil edəcəyəm.